Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda 2 nömrəli məktəbin arxa istiqamətində bütün kommunalı olan, sənəti olan 2 otaqlı həyəti təqdim edəcəm sizlərə. Həyəti göz qabağındadır. 2 ədəd maşın rahat şəkildə yerləşəcək. Kombisi var. 2 otaqdır. Küçəsi asfaltdır. Məktəbin arxa istiqamətində yerləşir. Belə bir evdir. Köhnədən tikilmiş evdir. Belə deyək, əl gəzdirli bir var. Maşın rahat şəkildə keçəcək. 1-2 ədəd rahat maşın keçəcək. Bu hissədə oturtdurmağa yer qalır. İkisi evin içindən. Evin içindən təmiri göz qabağındadır. Döşəmə tam şəkildə istip oldu. Tam şəkildə istip oldu. Hər otağın özünün pəncərəsi var. O belə bir yataq otağıdır. Tam belə bir yataq otağıdır. Tam təmirlidir. Burada bizdə qonaq otağı kimi nəzərdə tutmuş bir hissəsidir. Yəni, ana giriş qapıdan sonra qonaq otağıdır. Burada yataqdır. Və hamam otağı ilə mətbəxi göstərim. Burada mətbəxdir. Mətbəx mebeli qalacaq. Sənətimiz var, torpağın çıxarışı var. Və burada hamam otağıdır. Hamam otağıdır. Sözün həqiqi mənası böyük həcmdədir. Qiymət də ki, start qiymətdir 35 min manatdır. Yerində müəyyən qədər cüz bir indirim olacaq. Sonra qədər izləyir. Təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.